Bugün Prezident İlham Əliyev Bakı Metropoliteninin sahil stansiyasının əsaslı təmir və yenidən qurmadan sonra açılışında iştirak edib. Prezident İlham Əliyev Bakı Metropoliteninin əsaslı təmir edilən və yenidən qurulan sahil stansiyasına gəldi. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədri Zaur Hüseynov sahil stansiyasında aparılan əsaslı təmir və yenidən qurma işləri barədə dövlət başçısına ətraflı məlumat verdi. Qeyd olundu ki, bu stansiyada işlər təyin edilmiş müddətdən xeyli əvvəl yekunlaşdırılıb. Stansiyanın yerüstü vestibülündə müvafiq təmir, yenidən qurma tədbirləri görülüb. Divarlar müasir tələblərə uyğun yenilənib və ümumi memarlıq üslubuna uyğun quraşdırılıb. Həm də vestibülün estetik görkəmini dəyişib. Tavanda ümumi memarlıq dizayn tərtibatını tamamlayan müasir işıqlandırma sistemi quraşdırılıb. Stansiyanın infrastrukturu, o cümlədən stansiya yolları, platforma və platforma altı səviyyələrdə yerləşən texniki sahələr dövrün ən yeni standartların tələbləri nəzərə alınaraq yenidən qurulub və daha funksional olub. Mühəndis texniki qurğularda əsaslı yenidən qurma işləri aparılıb. Stansiyada hərəkətin tənzimlənməsi, video müşahidə, işarə vermə və rabitə sistemlərinin avadanlıqları yenilənməklə onların yerləşdiyi sahələr və otaqlar yeni standartlar səviyyəsinə çatdırılıb. Stansiyada ən müasir mərkəzləşdirilmiş isitmə, soyutma sistemi quraşdırılıb. Qeyd edək ki, stansiyada təmir işlərinə başlanması ilk növbədə eskalatorların dəyişdirilməsi zərurətindən irəli gəlmişdi. Xatırladaq ki, 1967-ci il noyabrın 6-sında Bakı Metropoliteni istifadəyə verilən ilk sahəsinin 5 stansiyasından biri olan sahil stansiyasının eskalatorları 50 il istismar müddətini başa vurmuşdu. Onların dəyişdirildiyi müddətdə bir giriş-çıxış olan stansiyanın bağlanması və sərnişin daşıma prosesindən təcrid olunması qaçılmaz idi. Stansiyanın uzun müddətli istismar dövründə sıradan çıxmış və köhnələrək müasir tələblərə cavab verməyən avadanlıq və digər infrastrukturun yenilənməsi də vacib idi. Stansiyada geniş həcmli yenidən qurma işlərinə 2017-ci ilin avqust ayından start verilib. Təmir işlərinə qədər bütün infrastrukturun vəziyyətinin qiymətləndirməsi işləri aparılıb. Yenidən qurma işləri çərçivəsində istismar müddətini başa vurmuş 3 eskalator sökülərək əvəzində Alman istehsalı olan 4 yeni eskalator quraşdırılıb. Dərin özlü stansiyaların xüsusiyyətləri nəzərə alınmaqla konstruksiyasında bir sıra mühəndis texniki yeniliklər edilmiş bu eskalatorlar ilk dəfə məhz Bakı metropolitenində tətbiq edilib. 3 eskalator əvəzində 4-ünün tətbiq edilməsi isə bir giriş-çıxış olan, həmçinin sərnişin sıxlığı ilə seçilən sahil stansiyasında hərəkətin tənzimlənməsini daha operativ və rahat təmin etməyə şərait yaradacaq. Yeni eskalatorların quraşdırılması başa çatdıqdan sonra stansiyanın ümumi memarlıq ansabına uyğun örtük təbəqəsi çəkilib. Mali gediş işıqlandırılıb, stansiyada radio qovuşaq, video müşahidə kameraları və monitorlar quraşdırılıb. Dövlət başçısına sahil stansiyasının əsaslı təmir və yenidən qurmaya qədərki vəziyyət barədə fotostend vasitəsilə ətraflı məlumat verildi. Qeyd olundu ki, burada söküntü başa çatdıqdan sonra metal konstruksiyalar yeni metal təbəqə ilə gücləndirilib və bütün müvafiq təmir və yenidən qurma işləri görülüb. Həmin müddət ərzində platforma boyunca stansiya yolları və yol divarlarının gücləndirilməsi, eləcə də tunel geyimində axıntı əleyhinə tədbirlərin görülməsi icra olunub. Bakı metropolitenin hər bir stansiyası memarlıq üslubu ilə də seçilir. Bu stansiya Mavi Xəzərin sahilində Dənizkənarı bulvarın yaxınlığında yerləşdiyindən 1992-ci ildə sahil adlandırılıb. Hazırda bu stansiya metropolitenin özünə məxsus üslubu ilə seçilən memarlıq nümunəsinə çevrilib. Memar Cahangir Sadıxovun işi olan memarlıq mövzusunun ideyasına görə platformada orta salonun sonunda bütün divar boyu əvvəlki panonun yerində Doğan Günəş kompozisiyası yer alır. Kompozisiya mükəmməlliyi ilə diqqəti çəkir. Bundan başqa, pilon divarları boyunca milli xalçaçılıq sənəti elementlərlə zənginləşdirilmiş pərvazların arxasının işıqlandırma sistemi də stansiyanın memarlıq ansamblını zənginləşdirir. Stansiya yollarının tavan və pilon divarlarını əhatə edən xalça naxışının işıqlandırması gözləmə zalında da erqonomik tələblərə uyğunluq yaradır. Yol divarlarında stansiyanın adının və istiqamət göstəricilərinin çıxıntılı qara örtük üzərində yerləşdirilməsi ümumi mənzərə ilə vəhdət təşkil edir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin imzaladığı sərəncamla təsdiq olunmuş dövlət proqramına uyğun olaraq Bakı metropoliteni stansiyalarının yenidən qurulması, infrastrukturun müasir standartların tələbləri səviyyəsinə çatdırılması işləri planlı sürətdə aparılır. Dövlət başına bildirildi ki, hazırda Bakı stansiyasının yenidən qurma tədbirləri mərhələli şəkildə yerinə yetirilir. Yaxın gələcəkdə Xətai stansiyasının istismar müddətini başa vuracaq eskalatorlarının dəyişdirilməsi, həmçinin stansiya və stansiya yollarının yenidən qurma işlərinin davam etdirilməsi də nəzərdə tutulub. Sahil stansiyasında aparılan əsaslı təmir və yenidən qurma işlərlə tanış olan Prezident İlham Əliyev, Bakı Metropolitenin kollektivinə uğurlar arzuladı, tapşırıq və tövsiyələrini verdi.